Qələbənin sevincini yaşadığımız bu günlərdə bu sevinci bizə yaşadan igidləri Öndər TV komandası olaraq özümüzə borc bilirik. Bugün igidliyindən bəhs edəcəyimiz şəhidimiz xüsusi təyinatlı Təbriz İsayevdir. Şəhidimizin anası vətən müharibəsinə 3 oğuldan 2 göndərdi. Biri şəhid, o birisi isə qazi olaraq döndü. Şəhidimiz aprel döyüşlərində də iştirak etmiş, qazi olmuşdu. Ancaq o, torpaqlarımızın işğal altında olmasını qəbul edə bilmirdi. Elə bu peşəni də bu məqsədlə seçmişdi. Salam olsun Azərbaycan ordusuna, başda xüsusi təyinatlı qüvvələr olmağına. Şəhidimizin nəyisiz? Mən İsayev Təbrizin atası İsayev Sabala Qasım oğlu. Rəhmətli oğlumun atasıyam. Təbriz haqqında valla nə deyim? Dostların içində həmişə mehriban olub, hörmətli olub. Yoldaşları da gəlir də bura. Yəni, komandiri də gəlmişdi. Bu qədər təriflədilər. Rusiyada böyüyüb, orta məktəbiyyədi oxuyub. Sonra gəlib hökm elədi ki, mən əsgər getməliyim. 2012-ci ildə gəldi, əsgər getdi, Naxçıvanda xidmət elədi. Naxçıvandan da gələndən sonra getdi Moskvaya, qardaşının yanına. Nəsə dedi, yox ata, istəmirəm. Mənə vətəndə yaşamaq yaxşıdır. Gəldi, burada da elə oldu. Dedi, elə gedib hərbiyə düzələcəm. Getdi, sənədlərim verdi. Düzəldi hərbiyə, hərbidə işlədi. Bu 10 illik məktəbi bitirib, məktəbi bitirəndən sonra əskərliyə yola düşüb, Naxçıvanda əskərliyin başa vurub, gəlib, vətənpərvər uşağıydı. Həmişə atasına deyirdi, ata, mən hərbiçi olacağım. 2014-dən hərbidə işləyib, gizir vəzifəsində, xüsusi təyinatlıda. Aprel döyüşlərində də iştirak edib, güllə yarası alıb, qazi olub. Aprel müharibəsində iştirak edəndə balaca oğlum Pərviz İsayevdə əskərlikdə idi. İki qardaş döyüşüblər. Təbrizi həyat yoldaşı, gözəl ata, qayğıkeş həyat yoldaşı kimi xatırlayır. Təbriz haqqında danışmalı o qədər çox gözəl, xoş xatirələr var. Haqqında danışmalı çox cəsur biri idi. İgid biri idi, həqiqətən heç bir şeydən qorxmurdu Təbriz. Bir tək həmişə deyirdi ki, mən yalnız Allahımdan qorxuram. Allahımdan qorxan idi. Başqa heç kimdən, heç bir şeydən Allah onu elə yaradmışdı ki, heç bir şeydən qorxmurdu, heç kəsdən, heç bir şeydən qorxmurdu. Belə nə deyim, iki qardaş, ikisi də, özündən kiçik qardaşı da Rusiyada hərbi məktəbin oxumuşdu. Gəldi burada da akademiya verdi sənədlərin, qəbul ola bilmədi. Sonra getdi gizirlik kursuna. O da, iki qardaş ikisi də xüsusi təyinatlı qüvvələrdə xidmət edirlər. Biri qazi oldu, biri şəhid.
O salamat çıxdı, sağ salamat əskərlikdən evə gəldi, bu yaralandı, düşdü hospitala. Veteran verdilər, qazi oldu. 2020-ci ildə də 26-sı sentyabrdan yola düşdülər. Axşam atası danışdı, mən danışdım. Bala, sağ salamat gedəsiniz, sağ salamat gələsiniz, ağladım. Dedim, ama ağlama. Ağlayıb dedim, mənə yasxana qurma, sağ salamat gələrəm, ancaq dua eləyərsən. Ay, 2016-cı ildə aprel müharibələrində yəni iştirak etmişdi. Sağ qolundan güllə yarası almışdı, artıq qazi idi. Biz onda 5 aydı evli idi. Sonra mən ona çox xahiş elədim ki, yəni çıxsın da bu işdən. İşləməsində də qorxdum, çox pis oldum. Amma Təbriz dedi, yox, heç vaxt mən çıxmayacağım. Yəni ki, bizim torpaqlarımız nə qədər düşmən tapdağının altındadır. Mən heç bir zaman yəni, o torpaqlarımızı almayana qədər mən bu yoldan dönməyəcəm. Dedi ki, mən yəni, bu işə girəndə pul üçün girməmişəm. Mən vətənimiz üçün, torpaqlarımız üçün girmişəm və inşallah da onu azad edəcəyik. Necə oldu getdi hərbiyə? Nə apardı onu hərbiyə? Valla o qədər vətənpərvər oğlan idi. Yəni bunun komandirləri də gəldi, burada bizlə söhbət elədi, evə gəlmişdilər. Vətənə sevgisi böyük idi. Həməşə deyirdi, qoy bizdən sonra gələn nəsil azad yaşasın. Belə, nə bilim. Vətənə sevgisi böyük idi. Əmrim, çətindir valideyn üçün övlad etkisi. Amma yenə vətən sağ olsun. Şükür o günə ki, qələbə qazanıldı. İki qardaş 2020-ci ildə də iştirak elədilər. Təbriz düşdü Gəncə hospitalına. Bir gün ayıldı, başından travma almışdı. Ayıldı, qalmadı. Yazdı mənim iş yoldaşlarım, döyüş yoldaşlarım oradadır. Qardaşım oradadır, ata, mən gedməliyəm. Birinin axşamı getdi, qardaşı ilə də belə qoşalaşıb şəkil çəkdirib atmışdılar bizə. Sonra da 2020-ci ildə bu müharibədə, ikinci müharibədə bir dəfə yaralanmışdı. Yaralanmışdı, kəlləbeyin daxili travma almışdı, bəli. Mən onda çox sevindim ki, o hospitaldadır da. Dedim ki, yəqin inşallah bir müddət qalarda qorxurdum, çox qorxurdum. Onu itirməkdən elə bir his var idi ürəyimdə. Amma o ikicə gün onu saxlaya bildilər hospitalda, qalmadı. İkicə gün idi, sonra zəy vurdu ki, gördüm Təbrizdən zəy gəlib. Zəy vurdu ki, mən gedirəm artıq, yoldayam. Dedim ki, bəs niyə qalmadın? Dedi ki, mən qala bilməzdim orada, mənim iş yoldaşlarım oradadır. Mən burada yalandan yatıb gizlənə bilmərəm. Dedim, axı, sənin yanında olan iş yoldaşların deyir ki, sənin vəziyyətin çox pisdir də, qalxa bilmirsən, ürək bulanması, baş gicəllənməsi də. Dedi ki, bunlar heç nədir, boş şeydir, əsas torpaqlarımızdır. Arzuları o idi, uşaqları deyirdi, ali təhsilli olsun. Deyirdi, ata, özüm oxumamışam. Uşaqları ali təhsilli olmağını istəyirdi, həməşə. Arzusu o idi. Yəni, axırıncı dəfə danışığınız oldu, ona nə oldu, nə dedisin? Axırıncı dəfə danışığınız? Ay neçəsi oldu? Yəni, ayın sentyabrın 27-si biz danışdıq, dedi ata, heç nə olmayacaq, müharibəyə də olmayacaq. Çünki bizə boyun tutmurmuş deməmiş, yəni də biz bilməyək, narahat olmayıq. Ayın 26-sı axşam bunlar gedər Kəlbəcər istiqamətində. Nəsə, bizim də xəbərimiz olmadı. 27-si kiçik oğlanı mən 26-sı axşam yola saldım. Kiçik oğlan mənə dedi ki, ata, yəqin ki, müharibə olacaq. Çünki onlar neçə aylar idi, təlimdə idilər, evə gəlmirdilər, meşələrdə idilər. 27-si getdilər, demək, 3 gün, 4 gün bunlardan zəng olmadı, xəbər olmadı. Sonra bizə xəbər verdilər ki, Təbriz yaralanıb. Onun da bizə, onu səhər-səhər zəng eləmişdi. Atası ilə, yoldaşı ilə, mənlə, böyük oğlumun yoldaşı ilə danışdı. Dedi, ata, salamatam, nə rahat olmun. Dedim, bala, ailə uşağın da bizdədir, bana nə rahat olma. Onun üçün səhər-səhər buna xəbər gəldi, yoldaşıma xəbər gəldi ki, oğluza nəsə olub da, bu mənə boyun tutmadı. Getdi, o momentdə mənim ikinci oğlum Pərviz
xüsusi təyinatlıdır, o da işləyir. O xəstəxanadan atası ona dedi, ged qardaşıma bax, gör bəlkə-bələ o döyü. Gedirmişdi, atasına zəng vurmuşdu, onda atası ki, yolda idi. Demişdi, ata, hə, Təbrizdir, düz ürəyindən, snaperindən vurublar. Belə dedi, dedi ki, inşallah hər şey yaxşı olacaq. Gedim, qaydacam inşallah, uşaqlara yaxşı bax, dedi. Təbriz uşaqlarına çox bağlı idi, ailəsinə, atasına, anasına. Çox mərd idi. Bugün Təbrizin yoxluğu çox çətindir. Biz çox pis olduq, dedi, ola bilsin nəsə olubdur uşağa. Ayın 30-u, sentyabrın 30-u. Zəng elədi, dedi, ata, narahat olma, onun hər şey yaxşıdır. Gəncədə qospitaldayım. Dedim, gəlim yanıma, dedi, yox, gəlmə, narahat olma. Yəni, ola bilsin, dedi, məni Bakıya qospitala gətirsələr, mən xəbər verirəm, gələrsən, orada görüşərir. Qoymadı gəlməyə. Dedi ki, gəlmə, narahat olma, hər şey yaxşıdır. Ayın biri axşam zəng elədi, dedi ki, ata, mən gedirəm. Və dedim, necə sən qospital dedin, necə yanarı gedirəm? Dedi, yox, qospitalda mən qala bilmərəm, mən qardaşlarımın, yoldaşlarımın yanına qayıtmalıyam. Atasından qabağa Pərviz getdi, qardaşını gördü. Sonra atası getdi, gətirdi. Həyətimə bir şəhid girdi, bir qazi oğlum. Biri şəhid oğlum oldu, biri qazi oğlum. Bunun üçün ana üçün valideyn üçün çətindir. Şəhid xəbəri ayın, oktyabr ayının 13-də mənə şəhid deyə demədilər. Mənə dedilər ki, Təbriz ağır yaralanıb, bir qolu yoxdur. Çox yalvardım ki, yəni düzün deyində mənə nə olub ona şəhid, amma mən onu yuxumda görmüşdüm. Yuxumda görmüşdüm mən ki, o şəhid olub. Mənə demədilər, dedilər ki, qolundan yaralanıb. Sonra mən onda bildim ki, yəni həyətə o şey gətiriləndə, onun tabutu gələndə mən onda bildim ki, Təbriz şəhid olub. Ayın 10-una kimi bizim xəbərimiz olmadı bundan. Yəni, telefon zəng eləyirdi, cavab vermirdi, nə qardaşı, nə bu. Ayın 10-u səhər-səhər zəng elədi, dedi, anasına zəng eləyib. Mən həyatda olmuşam, telefonu anası götürüb. Deyib ki, ana, hər şey yaxşıdır, şükür, Hadrutu azad eləmişik. Yəni, narahat olmayın, hər şey yaxşıdır. Hamımızla danışdı, uşaqlar ailəsi də gətirmişdi, evdə idi, kətdə idilər rayonda. Ailəsi ilə də danışdı, mənlə də danışdı. Aradasa bir iki dəqiqə, dedi, ata, narahat olma, hər şey yaxşıdır. İş haqqında xoşlamırdı danışmağı. Heç vaxt bizə açıq söhbət eləməzdi işinin haqqında. Mən buradan üzümü tutub bütün şahid valideynlərinə, analarına deyirəm. Allah bizə səbir versin. Allah prezidentimizin canını sağ eləsin, İlham Əliyevin, xanımı Mehriban Əliyevanın. Ulu öndərimiz Heydər Əliyevə də mən rəhmətli deyirəm ki, heylə oğul dünyaya gətirib. Çox gözəl xəyalları var idi. Ancaq yəni, balaları ilə bağlı, onların yaxşı olmağını istəyib, oxusunlar. Çox gözəl şeylər düşünürdü onların haqqında, bizim haqqımızda. Həmişə deyirdi, hər şey bizim həyatımızda yaxşı olacaq. Biz yəni, bir-birimizi yəni, sevərək ailə qurmuşduq. Həmişə mənə deyirdi ki, mən heç vaxt sənə tək qoymaram. Amma bugünkü gündə vətənin, torpağın bizdən üstün tutdu. Vətən yolunda, torpaq yolunda şəhid oldu. Təbriz cəsur qəhrəmancasına şəhid oldu. Üstündən, bilmirəm, indi 2 saat keçib nə qədər şəhid olmuşdu. Ayın 13-ü bizə xəbər verdilər ki, oğluz yaralanıb, getmək lazımdır Dalıcan. Bizə bu cür xəbər verdilər. Mən getdim Füzuliyə. Mərkəzi xəstəxanadır, səhv eləmirəmsə. Getdi ora. Orada qarşıladılar, bizi apardılar. Dedilər ki, özü ələ alın. Bəs oğlus şəhid olub. Özüm getmişdim Dalıcan.
Bu belə. İki övladı əmanət qalıb bizə, biz də ömrümüzün axırına kimi. Allah bizə ömür versin, onları yer ver eləyək. Atalarına layaqlı övlad eləyək. Oxusunlar, alim olsunlar. Nə deyə bilərəm, qurur duyuram onunla. Amma yenə də mən, yəni həqiqətən deyirəm, biz bir-birimizi çox yəni, sevərək ailə qurmuşduq. İstəyərdim ki, yəni axıra qədər o mənim yanımda olsun. Bizi tək qoymasın istəyərdim, amma belə qismət oldu. Yenə də onunla qurur duyuram. Mən yenidən belə bir şansımız olsa, yenidən bilsəm ki, belə yarım yenə qalacaq, yenə mən onunla ailə qurmağa hazır idim. Yəni olardım mən onunla. Mən elə bilirəm, yuxumda da iki dəfə mən məşəddə olmuşam. Onu məşəddə görmüşəm, gəlin maşını bəzəmişdi. Dedim, yəqin iş yoldaşlarının toydu bu gəlin maşınıdır. Döndü belə mənə baxdı, güldü, getdi, ayıldım, dəli kimi oldum. Elə bilirəm, gələcək, amma bir saniyə də yaddan çıxmır. Nə deyərdi sonda bu şəhid ailələrinə? Şəhid ailələrinə sözüm nədir valla, şəhid hamısı bizimdir. Fərqi yoxdur, mənim oğlum, hamısı Azərbaycanın övladlarıdır. Allah hamısının ruhunu şad eləsin. Valideynlərinə səbir versin, biz də onlarla bir yerdə olmağını. Qazilərimizə can sağlığı arzulayıram, Allah onlara can, saf can versin. Belə övlad yetişdirmişik vətən üçün, hər şeyi nə elədi vətən üçün elədi, vətənpərvər oğlu idi. Allah atasına da ömür versin, mənə də onun balaların yer bir eləyən əmilərinlə, gündüzlə Pərvizə də. Fəxr eləyirəm mən bu oğlumla. Şəhidlik zirvəsinə ucaldı, onun üçün düşdü torpağa. Anasının bugün Təbriz üçün ürəkləri yansa da, qürurla başı dik dayanırlar. Bilirlər ki, övladları çox rahatdır. Bu arzularına çatdı. Torpaqlarımız azad edildi. Ölkəsinin övladları xoşbəxt yaşasın deyə öz övladlarının gözünü yolda qoydu Təbriz. Bu idi əsl vətənpərvərlik, igidlik. Onun son səs yazısı həmişə balaca Nazlının qulaqlarında səslənəcək. Sən yeməyini ye, böyü. Atan gələcək. Atan gələcək. Ay cana qızım, ay cana gələcəm. Gələcək ata gələcək. Yaxşı, işdədir ata. İşdən gələcək. Ondan səni də aparacaq parka gəzməyinə. Yaxşı qızım. Məşələri ye, yeməkləri ye, bortdan ol. Ata səni gələndə aparacaq gəzməyə. Yaxşı qızım. Thank you.